Hörmətli Şəfqət Miramonoviç, hörmətli dövlət və hökumət başçıları, hanımlar və cənablar. Son 7 ayda üçüncü dəfə qardaş Özbəkistana səfər edirəm. Aprel ayında Özbəkistanda dövlət səfərində olmuşam. Sentyabr ayında Şanxay Əməkdaşlıq Təşkilatına üzv ölkələrin zirvə görüşündə iştirak etmişəm. Bugün yenidən Səmərqənd şəhərində olmaqdan çox məmnunam. Bu səfərlər zamanı Özbəkistanda gedən geniş miqyaslı quruculuq işləri ilə yaxından tanış olmaq imkanım olmuşdur. Əldə edilmiş nailiyyətlər münasibəti ilə qardaşım Özbəkistan Prezidenti Şəfqət Mirziyoyevi və qardaş Özbək xalqını təbrik edirəm. Səfərlər zamanı Prezident Şəfqət Mirziyoyev ilə apardığım müzakirələr onu göstərir ki, Azərbaycan-Özbəkistan əlaqələri daha yüksək səviyyəyə qalxmışdır. Türk Dövlətləri Təşkilatının zirvə görüşünü yüksək səviyyədə təşkilinə və qonaqpərvərliyə görə Prezident Şəfqət Mirziyoyevə minnətdarlığımı bildirirəm. Qardaş Türkiyəyə bir il ərzində təşkilatımızda uğurlu sədrlik münasibəti ilə təşəkkür edir. Qardaş Özbəkistana sədrlik dönəmində uğurlar arzulayıram. Hörmətli həmkarlar, Türk Dövlətləri Təşkilatına üzv ölkələrlə əlaqələrin bütün sahələrdə möhkəmləndirilməsi Azərbaycanın xarici siyasətinin əsas prioritetlərindən biridir. Azərbaycan həmişə Türk dünyasının sıx birləşməsinə öz töhfəsini verib və bundan sonra da Türk dünyasının birliyi amallarına sadiq qalacaq. 2009-cu ildə Naxçıvan zirvə görüşündən başlayaraq təşkilatımız böyük inkişaf yolu keçmişdir. Türk dünyası 200 milyondan çox insanın yaşadığı geniş bir coğrafiyanı əhatə edir və böyük iqtisadi potensiala, enerji resurslarına, nəqliyyat yollarına və müasir hərbi imkanlara malikdir. Türk dünyası böyük bir ailədir. Bir-birimizin milli maraqlarını nəzərə alaraq, bundan sonra da qarşılıqlı dəstək və həmrəylik göstərməliyik. Siyasi, iqtisadi, ticari, mədəni, nəqliyyat, energetika, rəqəmsal transformasiya, kənd təsərrüfatı, turizm sahələri ilə yanaşı, təhlükəsizlik, müdafiə sənayesi kimi sahələrdə də əməkdaşlığımızı fəallaşdırmalıyıq. Türk dünyası təkcə müstəqil Türk dövlətlərindən ibarət deyil. Onun coğrafi sərhədləri daha genişdir. Hesab edirəm ki, Türk Dövlətləri Təşkilatının üzvləri olan ölkələrdən kənarda yaşayan soydaşlarımızın hüquqlarının, təhlükəsizliyinin, milli kimliyinin qorunması, onların assimilyasiyaya uğramaması kimi məsələləri artıq təşkilat çərçivəsində daim əsasda diqqətdə saxlamağın vaxtı gəlib çatmışdır. Türk dünyasında gənc nəslin yaşadıkları ölkələrdə, məktəblərdə öz ana dilində təhsil almaq imkanı olmalıdır. Əfsuslar olsun ki, Azərbaycan dövlətinin hüdudlarından kənarda yaşayan 40 milyon Azərbaycanlının əksəriyyəti bu imkanlardan məhrumdur. Türk dövlətlərindən kənarda yaşayan soydaşlarımızın öz ana dilində təhsil alması daim təşkilatın gündəliyində olmalıdır. Bu istiqamətdə lazımi addımlar atılmalıdır. Azərbaycan dövləti xarici ölkələrdə yaşayan Azərbaycanlıların hüquq və azadlığının, təhlükəsizliyinin təmin edilməsinə xüsusi diqqət verir. Biz acı talihin hökmü ilə Azərbaycan dövlətindən ayrı düşmüş soydaşlarımızın dilimizi, ənənələrimizi, mədəniyyətimizi qoruyub saxlanması, Azərbaycançılıq ideyalarına sadiq olmaları, öz tarixi vətənləri ilə əlaqələri heç vaxt kəsilməməsi üçün səylərimizi davam etdirəcəyik. Hörmətli həmkarlar, bu həftə Azərbaycan xalqı Qarabağın
ve Şərqi Zəngəzurun Ermənistan işğalından azad olunmasının ikinci il dönümünü böyük qürur hissi ilə qeyd etdi. 2 il əvvəl biz Azərbaycan torpaqlarının 30 illik işğalına son qoyduq. Tarixi ədaləti və beynəlxalq hüququ bərpa etdik. Bununla Azərbaycan həm də BMT Təhlükəsizlik Şurasının müvafiq qətnamələrini özü icra etdi. 30 illik işğal bitsə də, onun ağır fəsadları hələ də qalmaqdadır. Azərbaycanın 9 şəhəri və yüzlərlə kəndi Ermənistan tərəfindən yer üzündən silinib. Vaxtilə böyük və çiçəklənən şəhər olmuş Ağdam o dərəcədə dağıdılıb ki, xarici ekspertlər onu Qafqazın Hirosiması adlandırırlar. Ermənistan işğal zamanı 67 məsciddən 65'ini yerlə yeksan edib. Qalan 2 məscid isə ciddi zərər görüb və donuz, inək saxlanılması üçün istifadə edilib. Bu bütün müsəlman dünyasına təhqirdir. İslamofobiya və türkəfobiya Ermənistanın rəsmi ideologiyasının bünövrəsini təşkil edir. Ermənistan işğal zamanı bizim ərazilərimizdə 1 milyondan çox mina bastırıb. Vətən müharibəsindən keçən 2 il ərzində 270'e yaxın Azərbaycan vətəndaşı mina partlayışları zamanı həlak olub və ya ağır yaralanıb. Azərbaycan işğaldan azad olunmuş ərazilərdə geniş miqyaslı quruculuq işləri aparır, keçmiş məcburi köçkünlərin öz doğma yurdlarına dönüşü üçün böyük qayıdış proqramının icrasına başlamışıq. Bu prosesdə Türkiyə şirkətləri Podratçı kimi bir çox infrastruktur layihələrində fəal iştirak edirlər. Əziz qardaşım, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan azad edilmiş torpaqlara 3 dəfə səfər edib. Şuşada, Füzulidə, Zəngilanda, Cəbrayılda olub. Mən digər Türk dövlətlərinin başçılarını da Qarabağ və Şərqi Zəngəzura dəvət edirəm. Fürsətdən istifadə edərək, mən işğaldan azad edilmiş Füzuli rayonunda Özbəkistan tərəfindən tikiləcək məktəbə və Qazaxstan tərəfindən tikiləcək yaradıcılıq mərkəzinə görə Özbəkistan Prezidenti Şəfqət Mirziyoyeva və Qazaxstan Prezidenti Kasım-Cömert Tokayeva minnətdarlığımı bildirirəm. Bunlar Azərbaycan-Özbək və Azərbaycan-Qazax xalqları arasında olan qardaşlığın təzahürüdür. İkinci Qarabağ müharibəsinin başa çatmasından 2 il keçməsinə baxmayaraq, Ermənistan sərhəddə hərbi təhribatlarını davam etdirir. Son olaraq sentyabr ayında Azərbaycan Silahlı Qüvvələri Ermənistanın hərbi təhribatının qarşısını almaq üçün qətiyyətli əks hücum əməliyyatına başlamağa məcbur oldu. Ermənistan dünya ictimai rəyini çaşdırmaq üçün əsassız olaraq Azərbaycanı hərbi təcavüzdə günahlandırmağa çalışır. Bu əsassız iddiaları qəti şəkildə rədd edirik. Biz öz torpaqlarımızda vuruşmuşuq və Ermənistan ordusunu məğlub edərək onları əzəli torpaqlarımızdan qovmuşuq. Biz bugün də Azərbaycan-Ermənistan sərhədi istiqamətində öz doğma torpaqlarımızdayıq. Oktyabr ayında Praga və Soçidə qəbul edilmiş birgə bəyanatlarda Azərbaycan və Ermənistan bir-birinin ərazi bütövlüyünü və suverenliyini rəsmən tanıdı. Bu bir də onu göstərir ki, Qarabağ münaqişəsi tarixdə qaldı. İkinci Qarabağ müharibəsinin nəticələri bölgə üçün yeni imkanlar açır. Azərbaycan Zəngəzur dəhlizinin yaradılmasını fəal şəkildə təşviq edir və dəhlizlə bağlı öz ərazisində geniş miqyaslı fəaliyyət həyata keçirir. Zəngəzur dəhlizinin açılmasından bütün region ölkələri faydalanacaq. Əziz dostlar, biz Bağdad Amreyevin Türk Dövlətləri Təşkilatının baş katibi kimi fəaliyyətini yüksək qiymətləndiririk.
Türk dünyasının birliğine verdiği töhfə ve hizmetleri nəzərə alaraq Bağdat Amreyev Azərbaycanın yüksek devlet mükafatı olan Dostluq ordeni ile təltif edilmiş ve oktyabr ayının 21'inde mənim tərəfimdən bu orden ona təqdim edilmiştir. Bir daha təbrik edirəm. Çıxışımın sonunda bir de qeyd etmək istəyirəm ki, biz Özbekistan'ı bu zirve görüşünün yüksek seviyede təşkiline göre təbrik edirik. Türk dünyası halklarına sülh, rifah, xoşbəxtlik arzulayırıq. Sağ olun.